Restoran ilə yeni sifariş qəbul etmək üçün əsas səhifədən yeni sifariş bölməsini və ya sol menyudan satış, yeni sifarişi seçə bilərsiniz. Yeni sifariş səhifəsində sağ tərəfdə sifariş haqqında məlumatlar, sol tərəfdə isə kateqoriyalar və məhsullar yerləşir. Sağ tərəfdə ilk olaraq sifarişi masaya və ya alapar, yəni take away denilən sifariş olaraq seçə bilərsiniz. Masaya sifarişi seçdikdən sonra filialı seçirik. Daha sonra həmin filialda olan hər hansı bir masanı seçirik. Sol tərəfdə istədiyimiz kateqoriyanı seçib, həmin kateqoriya daxilində olan məhsulu sifarişə əlavə edə bilərik. Bu məhsul hal-hazırda mövcud deyil, ona görə bunu sifarişə əlavə edə bilmirik, amma digər məhsulları əlavə etmək mümkündür. Bu məhsulu seçdikdə isə belə bir modal açılır, çünki həmin məhsulda fərqli seçimlər var. O seçimləri etdikdən sonra bu məhsulu sifarişə əlavə edə bilərik. Sifarişimiz artıq hazırdır. Burada sifarişi görə bilərsiniz. İstədiyiniz məhsulun sayını artıra bilərsiniz, azalda bilərsiniz və ya məhsulu sifarişdən silə bilərsiniz. Aşağıda məhsulların qiyməti, vergi məbləğini, yəni hər hansı bir məhsulda əlavə dəyər vergisi varsa, onu məhsulu yaradarkən qeyd eləmişik və o burada hesablanaraq bizim üçün göstərilir. Hansısa məhsulda əlavə dəyər vergisi yoxdursa, onu burada görmürük. Və cəm. Kartla və ya nəqd olaraq ödənişi qəbul edə bilirik. İstəsək mətbəx üçün sifarişə qeyd yaza bilərik. Hər hansı bir allergiyası varsa müştərinin və ya müştərinin hər hansı bir istəyi varsa, onları bura qeyd edə bilərik. Daha sonra isə sifarişi yarada bilərik.